İyul ayının 2-sində Demokratik Qüvvələrin Milli Şurası Vahid Namizədini seçdi. Milli Şuranın Vahid Namizədi Azərbaycan Xalq Yazıçısı, kinodramaturg, Oscar mükafatı laureatı Rüstəm İbrahimbəyev oldu. Obyektiv TV vətəndaşlardan Rüstəm İbrahimbəyevin Demokratik Qüvvələrin Vahid Namizədi kimi prezident seçkilərində iştirakına münasibət öyrənib. Rüstəm İbrahimbəyevin Demokratik Qüvvələrin Vahid Namizədi kimi prezident seçkilərində iştirakını necə qiymətləndirirsiniz? Vallahi mən siyasət bağlamının bir tərəfiyəm, yəni mənim üçün fərqi yoxdur. Əsas yəni müstəqillik olsun, nə olsa da xalqın xeyrin olsun. Çox sevindim ki, müxalifətin vahid namizədi nəhayət Rüstəm İbrahimbəyev kimi bir insandır. Və inanıram ki, o seçkidə qalib gələcək və nəhayət biz Əliyevlər rejimindən qurtulacaq. Bir namizəd var, o da İlham Əliyevdir, veribdir. Mən dəstəkləyirəm. Yanırdıq 88-də, 90-cı ildə, 93-cü ildə. Bunun səsini ya çıxmırdı, tanınmış adam idi, çıxa bir söz deyildi. Gəlsin olsun. Bəlkə nəsə dəyişiklik olar. Söz azadlığımız olarsa da yaxşı olar. Çox mənfi. Yaxşı. Əla. Vahid namizəd kimi mən dəstəkləyirəm onu. Heç nə deyə bilmərəm bu barədə, amma fikirləşirəm ki, yəqin ki, qazana bilməyəcək. Azad seçkidir, hər bir insan öz namizədliyini irəli sürə bilər. Mən normal baxıram. Hər öz işindən məşğulsa daha yaxşı olar. Rüstəm İbrahimbəyev, yəni bəyəndiyim bir yazıçıdır. Olar. İdarə etməni bilmir. Bu müddətdə dövləti də idarə etmək yəqin ki, onun çətin olar. Bir də kələmiş adam deyir. Rüşvət alan deyir, rüşvətxor deyir. Tanınmış bir kino dramaturqdur. Sonra Oscar mükafatı laureatıdır. Tərəziyə qoyanda çox ağır bir şəkildə olan insandır. Yeganə namizəd varsa o da bizim öz prezidentimizdir, İlham Əliyev. Namizədliyin irəli sürübə amma mənim üçün maraqlı deyilir. Yaxşı rifah tərzi yaradacaqsa, Azərbaycan Respublikası daha da inkişafa gələcəksə, çox gözəl, seçilməni istəyir əlbəttə ki. Mən belə düzü tanımıram, onun görə də heç nə deyə bilmərəm. Rüstəm İbrahim böyük ümumiyyətlə siyasətçidir, onun siyasətə baş qoşmaq çox mənasız bir şeydir. Rüstəm İbrahim böyük prezident seçkilərində Demokratik Qüvvələrin Vahid Namizədi. Ha, eşitmişəm, çox gözəl. Nə demək olar? Qisməti varsa, seçimi nədir, biz razılıq veririk, yəni seçilərsə daha yaxşı. Düşünmürəm ki, qalib gəlmək imkanı bir o qədər də var. Məncə demokratik ölkədir, demokratik güvələrdir, yəni biz qarışa bilmərik buna. İş görəcəklərsə, əgər xalqa bağlıdırlarsa, biz qiymətləndirmək. Rüstəm İbrahimbəyov Azərbaycanda baş verən proseslərə indi-indi qoşulmağa başlayıb. Əgər bu demokrat idisa, neçə illərdə olmalı idi. Birdən-birə bunun namizə kimi ortaya çıxmağı olur. Əgər demokratik seçki olacaqsa, xalq səs verəcəksə, biz də xalqın bir nümayəndəsi. Çox əlaqə, sərbəst insandır, hər kəs özünü namizədliyini verə bilərdi. Qəbul etmirəm ona görə ki, o burada bir qurum, nə partiyası bilinir, nə özü bilinir. Acaba bir şey eləyə bilsə, uğurlar. Mən ümumiyyətlə, yaxşı qiymətləndirirəm, ancaq ki, yenə bizim öz prezidentimiz daha da yaxşı olar. Mən heç nə deyə bilmərəm qızım, nə bilim. Namizəd ola bilər, amma seçkilərdə əziyyət çəkib qalib ola bilməz. Yəni İlham Əliyev uzun müddət Azərbaycanda öz sözünü demiş adamdır. Yəni deyəcək də. Onun qiymətini vaxtı ilə Heydər Əliyev verib. Vaxtı ilə Heydər Əliyev onun qiymətini verib ki, Azərbaycanda necə görkəmli şəxsiyyətdir. Sonra da indiki prezidentimiz İlham Əliyevdir. Onların verdiyi qiymətdən sonra biz nə cür qiymət verməliyik? Yəni ki, müsbət. Tanımıram axı onu heç. İnanmıram ki, ondan prezident, yaxşı prezident çıxsın. Çünki rejissordur. Rejissordur nə prezident? O da hər şey kino kimi baxır. Yəni, məncə hər bir vətəndaş kimi onun da seçkilərdə iştirak etmək hüququ vardır. Rüstəm İbrahimbəyevin Demokratik Qüvvələrin Vahid Namizədi kimi prezident seçkilərində iştirakını necə qiymətləndirirsiniz? Nə bilim, özləri bilən məsləhətdir. İbrahim Bekov, məşhur senaristdir. Baxaq da necə olar. Allah eləsə qalib gəlsin. Valla tanımıram, amma ki prezidentimizdən də razıyam, nə bilim. Vaxtı ilə bu özünün elita sahibi, müxalifətə üstdən aşağı baxıb, xalq hərəkatına. İndi isə gəlib xalq hərəkatına çıxanların hamısının başçısı təyin olunub. Elədir mi? Belə vəziyyətdə sual olur ki, o bu nöqtəsindən gələ biləcəkmi? Nə bilim, yəqin yaxşı olar da. Onun kimliyi ilə bağlı məlumatım yoxdur o qədər də. O da dərdindən tanımıram. Amma çox şadam ki, axırıcı Milli Şura bir namizəd irəli sürə bildi.